Mircəlal, dərsimi yaz və mən bir uşaq tanıyıram. Hörmətli bir ailədəndir. Atası, anası onu çox sevir, əzizləyir. Bir sözünü iki eləmir. İstədiyini alır, istədiyi yerə göndərir. Anda bir qəşəng, bahalı libas geyindirir. Addım başı sağına soluna keçir, kefini soruşurlar. Necəsən, bala? İndi ürəyin nə istəyir? Əslinə baxsan, haqqı demək lazımdır. İşlərin çoxunu ata-anadan qabaq bacılar eləyir. Bacı insan üçün böyük nemətdir. İllah da ki, bir qardaş olasan. Bir dəstə bacı tək bir qardaş. Tofiqin işi lap belə idi. Əvvəlcə ailədə oğlan uşaq olmamışdı. Dalbadal bacılar doğulub böyümüşdü. Lalə, Bənövşə, Yasəmən, Zamba, Xətmi. Axırda dəstə bacılar içində Tofiq boyatanda hər kəs onun başına sadağa deyir, hər gün bir bacının qucağından yerə düşmürdü. Ata kişinin ailəsində Tofiqə doğrudan da bir əlamət, bir xoşbəxtlik kimi baxırdılar. Qızların hərəsi bir məktəbə, sənətə, bir peşəyə getmiş, iş sahibi olmaq qəsdi ilə çalışdıqları halda, atası Tofiqi yanından kənara buraxmır, bayra çıxma, soyuq dəyər, tərpənmə, quyuya düşərsən, orada oturma, bura keç, deyirdi. Məktəb vaxtı gələndə hamı Tofiqi qayğı ilə əhatə edirdi. Qızlar yer-yerdən səs-səsə verib, qardaşları haqqında düşünürdülər. Biri yaraşıqlı portfel alır, biri məktəb forması, üçüncüsü saat, dördüncüsü qələm, beşincisi boğazlı çəkmə. Birinci gün məktəbə yola salınanda da bacılar bir-birinə macal vermirdilər. Müəllimlə xüsusi danışırdılar. Müəllimə, bu bizdə tək uşaqdır, ana uşaqdır. Bunu pəncərə qabağında, dal cərgədə, ayaq altında oturtmayın, yoxsa xətrinə dəyər, anası bizi evə qoymaz. Qızların qayğısından, hay-küyündən Tofiq özü də şübhəyə düşürdü. Aşkar görürdü ki, beş bacının bir qardaşı zarafat deyil, hər kəsə qismət olmaz. Bacılar Tofiqin qulluğunda dayanmaqda bir-birinə macal vermirdilər. Biri paltarını ütülüyür, biri katlet qızardır, biri ayaqqablarını gətirirdi. Dərs hazırlamağa gələndə də Tofiq özünü xoşbəxt görürdü. Hesabını bir bacı, yazısını başqası, coğrafiyasını o birisi hazırlayıb dərsə yola salırdı. Uşaq ilə öyrəndi ki, müəllimin dediyi tapşırıqları bacılarına təhvil verib, səhər də hamısını hazır istəyirdi. Bəzəndə hökmünü dürüst yerinə yetirməyəndə hirslənir, qışqırırdı. Ha qız, Lalə, götür mənim dəstərimi yaz. Bənövşə, sən də məsələləri hazırla. Yasəmən də misalı toplasın. Niyə durmusuz, tez olun. Tofiqin anası hər kəsdən əvvəl qızları danlayırdı. Ay aramazlar, aman zaman bir qardaşınızdır. Onun ürəyini niyə qırırsınız? Götürüb dərsləri hazırlayın. Tez olun, gedin qardaşınızın dərslərini hazırlayıb təhvil verin. Qızlar doğrudur, bilirdilər ki, bu dərslər Tofiqə verilib, ondan soruşulacaq, onun özü hazırlamalıdır. Ancaq qardaşlarının xatirinə, analarının xahişi ilə bu işlərə boyun əyirdilər. Aşağı siniflərdə Tofiqin dərslərdən kütlüyünü, tənbəlliyini biləndən sonra anasına xəbər verirdilər, məsuliyyəti boyunlarından atırdılar. Bir ildə üçüncü sinifdə qalandan sonra Tofiq bacılarını məzəmmət eləyib məktəbi atdı. Anası bacıları təkrar Tofiqi məktəbə cəlb etməyə çalışsalar da, fayda vermədi. Uşaq oyundan əl çəkmədi. Axırda Tofiq bir təhər montyorluq öyrəndi. O, evlərdə pozulan işıq xətlərini düzəldir, xırda qazancı ilə restoranlarda yeyib içir, gününü keçirirdi. Bacıları bundan pərişan olsalar da, analarına bildirmək istəmir, qardaşlarının cibinə pul qoyurdular. Tofiq lap sonradan anlamışdı ki, bacılarının istəyi, qayğısı onu əməkdən, peşədən, sənətdən məhrum eləmişdi. Atalar yaxşı deyib, məhəbbətdən mərəz hasil olur. Oha var, dağa qaldırar, oha var, dağdan indirər. Axırda bacılar bir yerə yığışıb, 28 yaşlı qardaşlarına bir sənət seçmək istədilər. Ay canım, bu gədə avara qalacaq. Məktəbdən, peşədən kənarda adam olarmı? Nə zəmanədir? İndi dünənki hambal ispatlı peşə sənət sahib olur. Bu bığıbırma oğlana nə olub ki, avara gəzə? Görən bizə nə deyər, eyib deyilmi? Tofiq indi montyorluq kursuna daxil olub, biliyini artırmağa cəhd eləyir. Gec də olsa yaxşıdır. Uğur olsun.